Hansı reaksiyalardan CnH2n formulu maddələr alınır? Yəni buradan alkende alına bilər. Sikloalkandır. Çünki ikisinin də formulu CnH2n. Məsələn, 1000 dərəcədə parçalananda karbondan hidrogen alınır, metandan burada deyil. Burada alkanların monohalogenli törəmələrinə qələvilərin spirtdə məhlulu. Məsələn, buradan alınacaq propen C3H6. Dihalogenli törəmələr sinklə. Baxın, burada 1, 2, 3, 4. Burada metil siklopropan alınacaq. Baxın, bu halogenin saxladığı karbon 3-dür, 3 bucaq, bir dənə kənar. Yəni dihalogenli törəmədir, qonşu deyil halogenlər. Yəni belə baxanda burada 1, 2, 3, 4 karbon var. Yəni C4H8-dir. Bu da olacaq. 2 olur, 3 olur. Burada da dihalogenlilərə qələvilərin spirtdə məhluluna alkin alınır. Yəni buradan 2, 3, C3H4 olacaq. Yəni olmayacaq. Cavab 2 ilə 3.